Həkim vaxtı keçmiş kosmetik vasitələrin təhlükəsi barədə xəbərdarlıq edib. İnsanlar kosmetik məhsullar axtararkən ilt növbədə onun xarici görünüşünə, tərkibinə və brendinə fikir verir, lakin məhsulun istehsal tarixi yoxlanmır. Aparılan araşdırmaya görə vaxtı keçmiş, aşağı keyfiyyətli kosmetik vasitələrdən istifadə allergiyə, dermatit və hətta görmə qabiliyyətinə ciddi zərər verə bilər. Mütəxəssislər dekorativ kosmetikanı istifadə müddətini və istehsal tarixini dəqiqləşdirməyinin niyə bu qədər vacib olduğunu deyib. Onlar vurğulayıb ki, Müddətli bitmiş kosmetik vasitələrdən istifadə müxtəlif dermatoloji xəstəliklərə, allergik kontakt dermatitlər, həssas dərisi olan insanlarda isə reaksiya səbəb ola bilər. Bunlar qırmızı səpkilər, şişlik, ləkələr, qaşınma, əgər bu yer göz qapaqlarına yaxındırsa, gözlərində qıcıqlanma, qızartı, göz qapaqlarının şişməsi kimi reaksiyalar baş verir. Mütəxəssislər qeyd edib ki, müddətli 1-2 həftə əvvəl başa çatmış məhsullardan istifadə etsəniz, düzgün saxlanmaq şərti ilə heç bir təhlükə olmayacaq. Bütün məhsulların qanunluq müddəti bitdikdən sonra ən az 6 ay istifadə müddəti var.